Tanışını qətlə yetirməkdə şübhəli bilinən meyxanaçı Rəşad Dağlı prokurorluğa gətirilib. Hazırda Qaradağ rayon prokurorluğunda onun təqsirləndirilən şəxs qismində cəlb edilməsi işləri aparılır. Bildirək ki, Qaradağ rayon prokurorluğundakı sənədləşmə işləri tamamlandıqdan sonra Rəşad Dağlı istintaq prosesi ilə bağlı hadisə yerinə aparılıb. Qeyd edək ki, meyxanaçı ötən gün qonşusunu qətlə yetirib. Qaradağ rayonu Lökbatan qəsəbəsində Rəşad Əmirovla qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev arasında mübahisə zəminində dava düşüb və Rəşad Dağlı bıçaqla qonşusunun ürəyinə zərbə indirərək onu qətlə yetirib.